Rəhmətli şair Dəryeynur yazırdı ki, hərə bir tərəfdə bir ev bəzəyir. Deyir ki, kalandı dünya. Kiminin qəlbinə qəm hicran verib, kiminin qeydinə qalandı dünya. Kiminin dövlətə qarışıb başı, tanımır qohumu, dostu, yoldaşı. Kimi əl kirinə satır qardaşı, bilmir ki, yalandı dünya. Bu dünya kimləri xoş günə qoydu. Hər yanda davadır, hər yanda hoydu. Bir evdə ağlaşma, bir evdə toydu. Bulud tək boşalıb, dolandı dünya. Bu dünya atını meydana çəkir. Qamçını nökərə həmxana çəkir. Torpağı da hərə bir yana çəkir. Deyir ki, talandı dünya. Habili qabili saldı nə hala. Yunisə verdimi bir ətdən qala. Zöhrabı vurdurub Rüstəmi cala. Axırda peşiman olandı dünya. Neçə qəhrəmanı itirdi. Zöhhakın çiynində ilan bitirdi. Firudini taxtı taca yetirdi. Cəmşidi taxtından salandı dünya. Bir çadır altında qurulub həyat. Kiminə işıqdır, kiminə zülmət. Bəzən gəl deyib içirdir şərbət. Bəzən də zəhərli ilandı dünya. İnsanoğlu çox çəksən də zəhməti, yaxşılıqdır bu dünyanın ləzzəti. 100 ildə yığdığın varı dövləti bir gündə əlindən alandı dünya. Vaxt olacaq, yanan şamlar keçəcək. Nə yaxşını, nə yamanı seçəcək. Şair Dəryeynur da bir gün köçəcək. Yenə öz yerində qalandı dünya. Yenə öz yerində qalandı dünya.